Dünyanın koronavirus mənzərəsi ürəyə açan deyil. Peyvəndlə hələ də tapılmayan virus özünü soyuq iqlimdə daha aqressiv aparır. Qapanmalar dövründə yoluxma sayını müəyyən çərçivədə saxlamağa müvəffəq olsak da, indiki vəziyyət lehimizə işləmir. Təcrübə göstərir ki, məhdudiyyətlərin sərt olmadığı şəraitdə koronavirus sözün hər iki mənasında daha rahat nəfəs alır. Əgər iloji cazələrin SMS ilə olduğu vaxtda xəstə sayı çarpayı sayını keçmirdisə, indi bu mütənasiblik pozulub. Modul xəstəxanalar ən ağır mərhələdə əlimizdən tutdu, amma bu xəstəxanaların da imkanları sonsuz deyil. Üstəlik işi 2 qat ağır olan ağ xəlatlıların da sayında azalma var. Səhərdən axşama kimi COVID xəstələri ilə ünsiyyətli olan həkimlərimiz risk qrupunun önündə gəlirlər. Sərt karantin rejimi onlar üçün tənəffüs rolu oynayır. Aksalda dünyanın ən güclü səhiyyəyə malik olan ölkələri bu cür qapanmalara getməzdi. İstənilən halda maddi vəziyyət səhddən daha önəmli deyil. Bunu prezident İlham Əliyev də çıxışında xüsusi vurğulamışdı. Bizim üçün insan həyatı iqtisadiyyatın inkişafından daha vacibdir. Vətən müharibəsində qazandığımız tarixi zəfər vətəndaşlar tərəfindən kütləvi şəkildə qeyd olundu. Belə bir ruh yüksəkliyi fonunda pandemiya ikinci plana keçərək işini daha rahat gördü. Yoluxduq və yoluxdurduq Yas mərasimlərindəki kütləvilik prosesi bir qədər də sürətləndirdi. Hazırkı mənzərə on deməyə əsas verir ki, son 10-14 gündə ölkəmizdə aktiv xəstələrin sayı 2 dəfə artaraq 45 min nəfərə ötüb. Əgər dekabr ayının ilk 10 günlüyündə xəstəliyin artım sürəti dəyişməsə, aktiv xəstələrin sayı 90 min nəfərə çatacaq. Bu isə səhiyyə sistemimizin imkanlarından yuxarıdır. Mövcud tendensiya on deməyə əsas verir ki, qarşıdan gələn günlərdə yoluxma hallarının sayı gündə 5-6 min nəfərə çatacaq. Bu da xəstələrin çarpayılarla təminatı, xəstəxanalara çatdırılması, vaxtında tibbi müdaxilənin edilməsi, təmasların izlənilməsi kimi zəruri tədbirlərin görülməsini qeyri-mümkün edəcək. Yay ayları ilə müqayisədə gündəlik ölüm halları da 4 dəfəyə qədər artıb. Hazırda yoluxma hallarının 1.15% ölümlə nəticələnir. Qonşu ölkərdə də həyəcan təbili dinmir. Sərt karantin dövründə xəstəliyin qarşısını böyük ölçüdə almağa müvəffəq olan Gürcüstanda hazırda gündəlik yoluxma sayı rekord qırır. Türkiyədə vəziyyətdən çıxış yolu kimi qapanmağı seçir. Əslində heç seçim də yoxdur və koronavirusun peyvəndi tapılana kimi qapanma yeganə çıxış yolu olacaq. Bu ölkələrlə müqayisədə Azərbaycanda məhdudiyyətlər minimal miqyasda həyata keçirilir. Bəs yoluxma və ölüm halları artsa necə olacaq? Sual hər kəsi eyni dərəcədə düşündürməlidir.